Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində eləcə də Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində yaşayış yerini və olduğu yerə SMS icazə, Qovaz portalı və xidməti vəsiqə əsasında tərk etmə sistemi ləğv olunur. Bu barədə operativ qərargah məlumat yayıb. Bu arada qeyd edək ki, 2021-ci il 1 fevral saat 00:00-dan etibarən ölkə ərazisində ictimai yaşayış obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-ədək yerində xidmət bərpa olunur.